Ambudsman Səbinə Əliyeva 31 mart Azərbaycanların soyqırımı günü ilə əlaqədar bəyanat yayıb. Bildirilir ki, 1918-ci ilin mart ayından başlayaraq törədilmiş soyqırımı aktı nəticəsində müxtəlif ərazilərdə on minlərlə dinc-sakin, etnik və dini mənsubiyyətinə görə kəltə yetirilib. Yaşayış məntəqələri, mədəniyyət abidələri, məscidlər və digər ibadət yerləri, qəbristanlıqlar dağıdılıb. Ermənilər tərəfindən Azərbaycanlılara qarşı törədilmiş soyqırım aktlarına dair kifayət qədər əsaslı sübut və dəlillər olsa da, bu cinayətlərə münasibətdə adekvat reaksiya verilməyib. Dünya ictimaiyyəti, beynəlxalq təşkilatlar bu soyqırım aktına lazımi siyasi hüquqa qiymət verməyə çağırılır. Bəyanat beynəlxalq təşkilatlara, müxtəlif ölkələrin ambudsmanlarına və milli insan hüquqları institutlarına göndərilib.